Bəy, siz əvvəlki yayımda belə bir müraciət etmişdiniz izləyicilərə. Siz 19 oktyabrdan sonra baş verənlərdən sonra ovqat nədən ibarətdir? Bu geri çəkilməkdirmi? Time out götürməkdirmi? Qorxudurmu? Yoxsa ümid? Və mən xatırlayıram ki, siz bu sualı verdikcə bu kanalın izləyiciləri ümid yazırdılar. Mən özüm də ümid yazdım ki, 19 oktyabr bir başlanğıc idi və davam etdirilməli idi. Mən belə başa düşürəm ki, bu ovqatı öyrəndikdən sonra siz yeni növbəti aksiyalarla bağlı yeni qərar vermisiniz. Bu qərar nədən ibarətdir? Tamamilə doğrudur, Sevinç xanım. Biz bilirsiniz, xalq cəbhəsinin əksər funksionerləri həbsdədir. 40 nəfərə qədər adam hal-hazırda inzibati həbsdədir. Onların böyük bir hissəsi xalq cəbhəsinin miting işlərinə rəhbərliyi həyata keçirən insanlardır. Seymur Həzri sədr müavini, rəis heyətinin üzvləri İlham Hüseyin, Saqif Qurbanov, Emil Səlimov, MNTK-nın üzvləri Murad bəy, təşkilat şöbəsi demək olar ki, tam tərkibdə Saqif bəyin rəhbərliyi ilə Nicat Abdullazadə, Ramid Nağıyev, Rəşad Qədirli, Əli İmanxanlı, Gənclər Komitəsi Emil Səlimovun rəhbərliyi ilə demək olar ki, əksər rəhbərliyi, şöbə rəhbərləri, mitingin əsas təşkilatçılığını həyata keçirən xalq cəbhəsi funksionerləri həbsdədir. Və bir sıra bölgələrdən olan fəallar da həbsdədir. Və Milli Şura Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu da həbsdədir. Belə bir vəziyyətdə açılıb növbəti miting qərarını vermək kifayət qədər məsuliyyətli bir qərardır. Bilirsiniz, biz 19 yanvarda da bu vəziyyətdə təqribən oxşar vəziyyətdə idi. Onda da 36 nəfər bizim funksionerimiz, aparıcı funksionerimiz həbsdə idilər. Amma o zaman razılıq verilmiş miting idi açılıb və biz o qərarı verdik. Amma indi artıq hələ bilmirik ki, bu mitingə razılıq veriləcək, yoxsa verilməyəcək. Ona görə bu iki qat məsuliyyətli bir qərar idi. Amma biz bu qərarı da verdik. Nəyə istinad edərək verdik? Biz bu qərarı Azərbaycan xalqının sosial şəbəkələrdə ifadə olunan iradəsinə istinad edərək verdik. Biz Azərbaycan xalqının mənəvi siyasi dəstəyini hiss eləyirik. Və mən buradan sizin hər birinizə təşəkkür eləyirəm. Uzun zamandan bəri gözlədiyimiz o əlliklə dəstəyi biz ən azı sosial şəbəkələrdə ciddi şəkildə görürük. İndi mən dəqiq bilmirəm Sevinç xanım hal-hazırda bizə nə qədər adam baxır. Amma mən bilirəm ki, artıq kifayət qədər adam böyük maraqla miting tələb eləyir. Hətta bugün, bizim bu yayımdan əvvəl mən bir eksperiment elədim. Cəli 5 saat öncə Facebook səhifəmdə soruşdum ki, dostlar, nə deyirsiniz, növbəti mitingi təyin edək mi? 5-cə saatin ərzində 4000 nəfərə qədər adam dəstək ifadə elədi. 5 saatin ərzində 4000 nəfərə qədər Facebook dostlarımdan mənə dəstək ifadə olundu. İndi mən bilirəm ki, bu canlı yayımlarda söhbət 10 minlərlə insanın dəstək ifadəsindən gedir. Mən mitingin əleyhinə heç bir təbliğata rast gəlmədim. Normal xalq içindən çıxmış az-çox reputasiyası olan insanlardan. Hökumətin əlbəttə ki, korrupsiyonerləri, bu zorakılığın hesabına vəzifə tutmuş 3-5 nəfər adamın danışığı xalqın sözü deyil. O bizim üçün maraqlı deyil. 3-5 nəfər öz şəxsi ambisiyasını, kinini, hiqqəsini, bəlkə də aldığı tapışırıqları ümumilli maraqlardan üstün tutan, özünü müxalif və müstəqil kimi təqdim edən adamlar da deyil xalq. Xalq həmin bax bu 90%-in üzərində olanlardır. Bütün YouTube kanallarında keçirilən sorğularda 10 minlərlə insan dedi ki, 19 oktyabr bizə ümid, inan verdi. Biz qorxmadıq. Biz buna inandıq və bu qərarı verdik. Biz bu canlı yayımlarda bütün aparıcı telekanalların hamısında, sizin kanalda, Azərbaycan saatında, Azad Sözdə, Azadlıq Radiosunun YouTube və Facebook səhifələrində, Meydan TV-nin bütün deməli mühacirətdən olub bu prosesi dəstəkləyən kanalların hamısında
biz dəstək gördük və hamısına təşəkkür edirəm buradan. Hamısına təşəkkür edirəm. Demək olar ki, ümum xalq dəstəyi var bu mitingin arxasında. Bilirsiniz, mitingin gücü təkcə onun iştirakçıları ilə ölçülmür. Əlbəttə, iştirakçıların sayı çox önəmlidir. Amma təkcə iştirakçıların sayı ilə müəyyənləşmir. Mitingdə xalqın dəstəyi necədir? Xalq bu mitingi özününkü sayırmı? Zəruri sayırmı? Orada səslənən şuarlarla həmrəydirmi? Polis zorakılığına qarşıdırmı? Və biz burada Azərbaycan xalqını bütöv gördük. Mən sizə açıq ifadə edeyim ki, biz yeni bir xalq hərəkatının Azərbaycanda başlandığını müşahidə etməkdəyik. Azərbaycanlılar, bizim soydaşlarımız nə qədər bir-biri ilə mehriban olublar, nə qədər bir-biri ilə duyarlı olublar, çəkdiyimiz acıları necə bir-birimiz üçün hamımız paylaşırıq, fərqi yoxdur. İlkin Rüstəmzadəni ali təhsildən məhrum edirlər, hamımızı tərpədir. Tofiq Yaqublu işkəncəyə məruz qaldır, o tərəfdə də övladını döyürlər, onun səsini eşidir, hamımızı silkələyir. İstiqlalçı millət vəkili İbrahim İbrahimliyə qarşı edilən zorakılıq, onun boğulması hamımızı mütəəssir edir. Elina'nın qatilləri azadlıqda qalır, hamımızı təsirləndirir. Millət bütöv olub artıq. Qadınlı, kişili, uşaqlı, böyüklü, hamı eyni fikirdədir artıq. Hamı bu millətə hörmət tələb edir. Hamı artıq deyir ki, bizim qürurumuzu taftalamaq olmaz. Biz bir millətik. Biz təbə olmaq istəmirik. Biz özümüzə hörmət tələb edirik. Və biz bunu çox açıq şəkildə gördük. Və hörmətli Sevinç xanım, əziz tamaşaçılar, sizin iradənizə dayanaraq, sizin dəstəyinizə bel bağlayaraq, sizin qətiyyətli mövqeyinizə əmin olaraq, Milli Şura olaraq 2 noyabr tarixinə növbəti mitingi təyin etdik. 2 noyabr saat 3-də növbəti 6-cı günü bizim növbəti mitingimizdir. Miting üçün 2 meydan göstərəcəyik. Yenə də mərkəzdə 28 may və məhsul stadionu. Sözümüz sözdür. Biz kompromisə hazırıq. Keçən dəfə də demişdik. Məhsul stadionunda gedib mitingimizi razılıqla keçirə bilərik. Amma o mümkün olmayacaqsa, hökumət yenə tərsliyə eləyəcəksə, o zaman yenə də şəhərin mərkəzində görüşürük. 2 noyabr saat 15. Mən artıq hashtagları görməkdəyim. 2 noyabr yeri gəlmişkən biraz göz gəzdirdim digər kanallara da və biliniz kimi bu veriliş həm Osman Qızı kanalında, Facebook, YouTube-da, Azərbaycan Saatı YouTube-da, təxminən Azad Söz kanalında, YouTube-da, Azadlıq qəzetinin Facebook-unda yayımlanmaqdadır və eyni zamanda, eyni vaxtda mən hər halda gördüyümə qədər 10 mindən çox, 11 mindən çox adam eyni vaxtda izləməkdədir. Əlbəttə, bu mənim gördüyüm platformalarda, digər kanallardan da yayım edən dostlar vardır. Hamınız haradasızsa, harada olmazdan fərqli olmayaraq, aslı olmayaraq, orada qalın, bəyənin və paylaşın. Vacib olan budur ki, haradasızsa, fəal olun, şərh yazın, paylaşın ki, daha çox soydaşımız bundan xəbər tutsun. Beləliklə, noyabrın ikisi saat 15-də növbəti aksiyadır. Əlbə, amma siz dediniz ki, AXCP funksionerlərindən və mitingin əsas təşkilatçılarından 40 nəfər hələ də həbsdədir. Bu baxımdan bu aksiyanı təşkil etmək çətin olmayacaqmı? Əlbəttə, müəyyən çətinlik var. Əvvəlcə, deməli, Sevinç xanım, bir düzəliş eləyim, mən başqa kanallar görmürəm, amma təkcə sizdə 11 mindən artıq izləyici var Facebookda, YouTube-la birlikdə 13 mindən artıq. Deməli, orada bir yanlışlıq oldu. Deməli, mən də mən özümkünü yeniləməliyəm, üzr istəyirəm. O zaman minlərlə çoxdur, hər halda minlərlə çoxdur, bundan da minlərlə çox olmalıdır. 100 minlərlə qoşulmalıdır. Hazırda mənim gördüyüm 23-24 min nəfər baxır, amma ölkədə biz dəyişikliyi istəyiriksə, bu proqramlara, miting çağırışlarına biz gətirib canlı yayımlarda 30-40 minə qədər insanın baxışını təmin etməliyik. Bunu nə məqsədlə deyirəm? Bunu açıq sizə deyim. Bilirsiniz, hökumət anlamalıdır ki,
Bu yalnız müxalifətin tələbi deyil. Bax, sizinlə çox açıq bunu danışıram. Hökumətin dirənişi o vaxta qədər sürə bilər ki, ona elə gələr ki, bu yalnız müxalifətdən gələn, müxalifət partiya liderlərindən və üzvlərindən gələn tələbdir. Amma siz israrla sübut edəsəz ki, xeyr, burada müxalifət yalnız təşkilatçılıq eləyir. Amma bu iradə millətin iradəsidir. Biz millət olaraq bu işin arxasındayıq. O zaman hökumətin müqavimət göstərmək həvəsi azalacaq. Onlar reallıqla barışacaqlar. Ona görə mən sizə deyirəm ki, əziz həmvətənlər, bu kollektiv dəstəyinizlə hökumətə kömək eləyin, düz qərar versinlər. İnad eləməsinlər. Xalqa qarşı gedib özləri üçün daha pis aqibət təmin eləməsinlər. Başa düşsünlər ki, dünyada hələ elə bir hökumət olmayıb ki, sona qədər xalqına qalib gəlsin. Topu tüfəngi nə qədər olur olsun, xalqın üzərinə göndərdiyi adamların boyu buxunu nə qədər olur olsun, qəddarlığı hansı həddə qədər olur olsun, hələ öz xalqına sonuna qədər qalib gələn bir repressiv hakimiyyət yoxdur. İkisi üçü ortalıqda dolaşırlar, onların da sayılı günləri qalıb. Ona görə də biz burada nə qədər böyük kollektiv nümayiş etdirsək, nə qədər böyük yeşdirilik nümayiş etdirsək, bax burada olan fəallar 2 noyabr yazıb, bir mənalı dəstək ifadə edən adamlar nə qədər böyük həmrəylik ortaya qoysalar, həm aksiyamız o qədər yaxşı alınacaq, həm də hökumətin səhv etməmək imkanı yaranacaq. Hökumətin xalq iradəsini görüb onunla hesablaşmaq imkanı artmış olacaq. Ona görə də bu hər fürsətdən istifadə edin. O cümlədən bu canlı yayımlar da belə bir fürsəti ifadə eləmək şansıdır ki, hökumət anlasın, ortada bir xalq iradəsi var. Bu hansısa fiziki şəxslərin, hətta hansısa partiyaların istəyi deyil, ambisiyası deyil. Hökumət bunu anlamalıdır ki, bizim indi apardığımız dava vəzifə davası deyil. Hər səhv ki, vəzifəpərəst olardılar. 10 illərlə bir kürsüdən düşmürlər. Amma biz yenə də vurğulamalıyıq. Bizim davamız ləyaqət davasıdır. Mənəviyyat davasıdır. Baxın, heç nə istəmirik. Maddiyyat istəsəydik, onu başqa yolla əldə eləyərdik. Maddiyyatı zatən əldə eləmək istəyənlər bu rejimə gedib yaltarlanırlar. Biz onların hamısını əlimizin dalı ilə itələmişik gedib. Bu ölkədə maddiyyat əldə etməyin, vəzifə əldə etməyin yolu mübarizədən keçmir. Yaltaqlıqdan keçir, məddahlıqdan keçir. Biz vətəndaş haqları uğrunda mübarizə aparırıq. Biz ləyaqət mübarizəsi aparırıq. Biz mənəviyyat mübarizəsi aparırıq. Biz Azərbaycanın sabahının mübarizəsini aparırıq. Ona görə belə qərarlıyıq. Çünki bizim vaz keçəcəyimiz şey maddi deyil. Ləyaqət, mənəviyyat, vətəndaşlıq və ölkənin sabahıdır. Qarabağdır. Ona görə biz möhkəm dirənirik. Ona görə biz qərarlıyıq. Vaz keçmək mümkün deyil bu şeylərdən. Və siz xalq olaraq, əziz həmvətənlərim, yenidən əgər o böyük tarixi yazmağa hazırlanırsınızsa, mən hiss edirəm ki, xalqımız ona hazırlanır. Necə ki, böyük bir istiqlal mübarizəsi verdik, dünyada ilin xalqı olduq, o böyüklükdə Sovet imperiyasını sarsıdan ən böyük qüvvə olduq. Eləcə də aradan illər keçəndən sonra haqlarımız uğrunda, ədalət uğrunda, azadlıq uğrunda böyük bir hərəkat başlatmaq, bu hərəkatda yüz minlərin həmrəyliyinə nail olmaq, çiyin-çiyinə dayanmaq, ağrımızı, məsuliyyətimizi paylaşmaq, sabahki uğurlarımızın bir övrəsini birlikdə qoymaq, bunun üçün ölkədə böyük bir milli həmrəylik yaranmalıdır. Bütövlükdə millət, oradan çıxaq kiçik bir qrup, agressiv korrupsiyonerlər dəstəsi. Deməli, bir qrup agressiv korrupsiyonerlər istisna olmaqla bütün millət birləşməlidir. Sıravi yap üzü olmaqla, polis olmaqla, hərbçi olmaqla, dövlət büdcəsində çalışan olmaqla, işsiz olmaqla, qadınlı, kişili, ən müxtəlif etnik kökənli, ən müxtəlif ideolojisi olanlar,
təkcə Azərbaycançılıq, azadlıq və ədalət eşqi bizi birləşdirməyə yetər. Təkcə bu üç prinsipin ətrafında insan haqlarına önəm veririksə, qanunun aliliyinə önəm veririksə, məhz bu vətəni düzəldib, burada yaşayıb, övladlarımız üçün bu vətəni miras qoymaq istəyiriksə, bu bizə yetər birləşmək üçün. Bir olmalıyıq, bir olsaq, mənən güclü olacaq. Mənən güclü olsaq, siyasi baxımdan güclü olacaq. Mənən siyasi baxımdan güclü olsaq, meydanlarda güclü olacaq. Və sizə ümid olaraq, sizin bu həmrəyliyinizə, bu enerjinizə ümid olaraq, 40 nəfərə qədər funksiyoneri inzibati həbsdə, 8 nəfər funksiyoneri, həm də aparıcı funksiyoneri, siyasi məhbus olan təşkilat, Milli Şura, Xalq Cəbhəsi bu məsuliyyəti üzərinə götürüb sizə güvənərək. Çünki biz bilirik ki, biz bu mitingin təşkilatçılığı funksiyasını yerinə yetiririk. Miting artıq partiya, baxmayaraq ki, Milli Şura partiya deyil, partiyalar üstü birlikdir. Onun da sərhədlərini aşıb. Heç kim buna Milli Şuranın mitingi kimi baxmasın. Miting hamınındır. Bütün partiyalarındır. Kimin imkanı varsa, özündə o təpəri tapırsa, sıravi üzvündən liderinə qədər meydanlarda bizimlə çin-çin olsun. Nəinki dəvətlidirlər, ev yəsidirlər. Gəlsinlər, hamı bizimlə bərabər olsun. Bu meydan hamınındır, bu mübarizə hamınındır. Biz Azərbaycan adına mübarizə aparırıq. Partiya adına, siyasi birlik adına mübarizə aparmırıq. Əldə olunan nəticələr də bütün Azərbaycan üçün olacaq. Biz özümüz üçün heç bir nəticə istəmirik. Özümüzə heç bir, nəinki imtiyaz, heç hüquq istəmirik əlavə olaraq. Sizin olmayan heç bir hüququ özümüzə istəmirik. Hamımızın birlikdə fundamental hüquqlarımız olsun. Ona görə də, əziz həmvətənlər, siz əgər, bax, 10 minlərlə insan, dəqiq indi sonra biləcəyik, hər halda bu saat 20 minin üzərindəki adam baxır bizə. 25 min adam hal-hazır baxır. 25 min. 25 min adamın 20 mini əlini ürəyinin üzərinə qoyub söz versin özünə, bizə lazım deyil. Mən bu mitingin baş tutması üçün əlimdən gələn hər şey eləyəcəm. Təşəbbüskar olacam. Oturub sadəcə olaraq ayın ikisində internetdən axtarmayacam ki, nə oldu görəsən. Sonra da həmin o insanları meydanda az görüb ürəyim sızıldamayacaq. Gedib onların yanında olub sıralarını dolduracam. Onlarla birlikdə olacam. Olduğum küsədə, meydanda görsəm ki, Xalq Cəbhəsinin, Milli Şuranın funksiyonerləri yoxdur. Özüm azadlıq şuarları səsləndirib həmin o ətrafımın lideri olacam. Bu sözü verin özünüzə. Biz millətik, biz bunu bacararıq. Biz bunu bacararıq. Mən Azərbaycan xalqının nələrə qadir olduğunu yaxşı bilirəm. 88-ci ildə meydan hərəkatının səhv eləmirəmsə 6-cı ya 7-ci günü idi, 24 noyabrda komendant saatı təyin olunanda SSRİ tankları üzərimizə gəldi azadlıq meydanında. Komendant saatinin tətbiq olunduğu saatda tankları sürətlə üzərimizə sürdülər. Biz güya öz aləmimizdə xanımları meydandan çıxarmışdıq. Mən danışmışam bu hadisəni, amma qoy eyb yox. Təkrar olsun və hər kəs üçün bir ibrət olsun. Biz öz tariximizdən öyrənməliyik. Biz əvvəlcədən meydanı gəzib xanımlardan rica etmişdik ki, onlar getsinlər. Amma o zamanın gəncləri qərarlıydıq ki, biz meydanda qalacaq. Biz meydanın perimetrində qol-qola girib oturduq. Söz verdik ki, durmayacaq, tanklar bizim üstümüzdən keçəcək. Tanklar sürətlə gəldilər. Mən əminəm ki, minlərlə həmin hadisənin şahidi baxır bizə. İndi baxmasa da sabah, o bir gün baxacaqlar. Onlar bilirlər bu hadisəni. Sürətlə tankları sürdülər üzərimizə. Yəqin ki, bu psixoloji təzyiq imiş. Sonradan bildik bunu biz. Elə bilirdi, üstümüzə sürəcəklər. 1-2 metr qalmış tankları əyləci çəkib saxladılar. Biz sevinib dərindən nəfəs aldıq ki, üstümüzdən keçmədik. Bizim o zənciri heç kim tərk eləməmişdi, Azərbaycan oğullarının o zəncirini. Və biz dərindən nəfəs alıb arxaya baxanda, ikinci, üçüncü sıralarda Azərbaycan qadınlarını görmüşdük. Sən demə, bizim güya meydandan
qovduğumuz sandığımız, uzaqlaşdırdığımız sandığımız həmin o xanımlar təzədən qayıdıblar. Arxamızda onlar da oturublar meydanda. Və biz birlikdə o qədər bir güc nümayiş etdirdik. Azərbaycan xalqı qürurlu xalqdır. Azərbaycan xalqı mümkün olmayanı mümkün edən xalqdır. İndi bizim qarşımızdakı vəzifə Qarabağda döyüşməkdən də, Azərbaycana istiqlal qazandırmaqdan da asan vəzifədir. Bizə sadəcə olaraq 100 minlərin dinc mübarizəsi lazımdır. Heç nə lazım deyil. Bu yolda inşallah heç kim ölməyəcək, heç kimin qanı tökülməyəcək, heç kimin üzərindən tank keçməyəcək. 20 yanvar olmayacaq bu yolun. Qarabağda şitkiləri olmayacaq. Biz hər şey eləyəcək dinc olsun. Amma dinc və uğurlu olması üçün biz kütləvi olmalıyıq. Eşidirsiniz məni? Kütləvi olmalıyıq ki, bu proses dinc və uğurlu keçsin. Əks təqdirdə həmin o agresiv adamlarda həvəs yarana bilər ki, zorakılıqla xalqı məhv etsinlər, diz çöktürsünlər. Onların azadlıq eşqini boxsunlar zorla. Bunun olmaması üçün biz kütləvi olmalıyıq. Biz Azərbaycan uğrunda mübarizə aparırıq. Biz azadlıq uğrunda mübarizə aparırıq. Biz ləyaqətli həyat uğrunda mübarizə aparırıq. Biz düşmən tapdağındakı Qarabağ uğrunda mübarizə aparırıq. Biz övladlarımızın ləyaqətli və təminatlı sabahı uğrunda mübarizə aparırıq. Biz özümüzə əmin olmalıyıq. Bizim kimsənin malında gözümüz yoxdur. Biz kimsəyə pislik arzulamırıq. Bu qədər haqsızlıq və ədalətsizlikdən, zorakılıqdan sonra kimsələrdən qisas almaq fikirləşmirik. Bizi hərəkətə gətirən kin deyil. Bizi hərəkətə gətirən qisas deyil. Bizi hərəkətə gətirən Azərbaycan sevgisidir. Azərbaycanı xilas etmək eşqidir. Azərbaycan naminə, hamılıqla, qol-qola, çiyin-çiyinə birlikdə bu mübarizədə olmalıyıq. Dinc mübarizə. Əgər 100 minlər dinc mübarizəyə sədaqət göstərirsə, bu mübarizəyə qoşulursa, bu iş bitmişdir. Onun qarşısında heç kim dura bilməz. Yox, əgər yenə də biz ümid eləsək ki, hansısa fədakar insanlar əsas zərbələri götürsünlər üzərinə, biz özümüzü qoruyaq. İnanın ki, sözümüzü də qoruya bilmərik. Sıra hamımıza çatar. O da öndə olan adamları da tək qoymaq yaxşı iş olmaz. Ona görə də, əziz həmvətənlər, çox minnətdaram ki, bu qədər böyük bir kollektivlə, elliklə bizi dinləyirsiniz və bu fürsətdən istifadə edib bu çağırışı sizə elədim. Bu işə ciddi yanaşaq. Bir-birimizin üzərinə atmayaq. Hər birimiz bu işi öz işimiz sayaq. Vicdanla bu mübarizəyə qoşulub Azərbaycan naminə, ölkəmizin və övladlarımızın, özümüzün, gələcəyimiz naminə bu dinc mübarizənin kütləviliyini təmin edək. Bu dinc mübarizəyə kimsənin təxribat salmağına imkan verməyək. Bu dinc mübarizənin zərər çəkmişlərini meydanlarda tək qoymayaq və prosesi uğurla davam etdirək.